2017-ci il gənclərin idmanı üçün yüksək nəticələrlə yadda qalıb. Söhbət ölkənin ikinci böyük şəhərinin ən iri idman məktəblərindən olan bir nömrəli uşaq gənclər idman şahmat məktəbindən gedir. Şəhərin gənc və yeniyetmə idmançılarının yetişməsində xüsusi xidmətlər olan söz gedən tədris müəssisəsi son bir ili olduqca böyük nəticələrlə yola salıb. Məktəbin direktoru, Paralimpiya çempionu Ramil Qasımov bildirir ki, 2017-ci ildə qarşıya qoyulan tapşırıqlar tam yerinə yetirilib. Statistik rəqəmlərə görə, cari il ərzində bir nömrəli uşaq gənclər idman şahmat məktəbinin idmançıları 30 qızıl, 31 gümüş və 25 bürünc medal qazanıblar. İdmançılar ölkə daxili uğurlarını beynəlxalq yarışlarda da nümayiş etdirib. Beynəlxalq turnirlərdə məktəbin yetirmələrinin son bir ili 5 qızıl, 5 gümüş və 19 bürünc medalla başa vurulub. Qeyd edək ki, məktəbin idman tarixində 2 olimpiya çempionu və 1 olimpiya üçüncüsü var. Hazırda 2020 olimpiya oyunlarında güləş üzrə Murad Süleymanov və Qalib Əliyev əsas namizədlər sırasındadır. Digər idman növləri üzrə də hazırlıqlar və nəticələr ürəkaçandır. Futbol üzrə 8-9 yaş arası uşaqlardan ibarət komanda yaşıtlar arasında respublika üzrə xüsusi istedadları ilə seçilir. Ayrıca qadın və kişilərdən ibarət basketbol, voleybol və qadın futbolu da inkişaf etməkdədir. Bu siyahiyə judo, boks və digər idman növlərini də əlavə etmək olar. Ən böyük nəticələr arasında idman bazasının gələcəkdə yenidən qurulmasını da göstərmək mümkündür. Uzun zaman kəsiyindən sonra dövlət tərəfindən söz gedən bazanın müasir tələblərə cavab verəcək şəkildə yenidən qurulması nəzərdə tutulur. Artıq ilkin layihə hazırdır. Bu, bir daha dövlətimizin idmana və idmançılarımız olan yüksək dəyərindən xəbər verir. İndiki vəziyyətdə isə idman məktəbi öz fəaliyyətini yüksələn xətt üzrə davam etdirməkdədir. İdman zalları məşq keçmək üçün yaxşı vəziyyətdə saxlanılıb. Bir sözlə desək, rəhbərlik və məşqçi heyəti yeni və perspektivli idmançıların yetişməsi üçün səylə çalışır. İlham Məmmədov, Gəncə.